Merhaba. Ben size bugün söz vermiştim ki burada yani şehirde Marokko günü keçirilir, Marrakeş günü keçirilir ve Marrakeş pazarı Rotterdam'ın düz sentrinde Niderland'dan sırası düşmək olar Marrakeş'e ve arkada gördüğünüz gibi dəvələr de var ve belə fontan da var. Sizin için balaca bir vlog eləyəcəm. Ümid edirəm ki hoşunuza gələcək. Baxalım. Burada Marrakeş produktları satılır. Bəlkə şirniler de gedə baxaq görə necə Marrakeş. Demek istedim ki size, Niderland'da 16 milyon əhali var, ondan 400 mini Marokkanlılardır ve 400 min de Bekedeli Türklerdir. Ve gördüğünüz gibi ilde bu her ilde bir defa olur. Marokkan pazarı sayılan bir şeydi. Şehrin ortasında boşluk bir yerdi. Gedir baxaq, mənim üçün maraqlı şeyler çoxdur. Aslında buralar 1001 gecəni xatırladır mənə. Şeydi 25 euro. Bunun biri 25 euro. Çünkü Arnavut. Necə kebab birisi gəlir qabağda. Mən özü acım gedə yemək. O birinci Əslində görürsünüz dalında nə qədər Niderlandlılar otur. Təkcə Niderlandlılar yox, başqa xariciler de var. Amma ki, bu göstərir ki, Niderlandlılar doğrudan başqa kulturlara da çox önəm verirlər və maraqlanırlar təzə bir şey öyrənmək üçün.
olan çörəkdir. Adı mərkəzdir. İçində ətdir və tərəvəzdir, pomidor xiyar. Üstündə də sousdur. Adı Andaluz sousudur. Marakan
çayı zakaz elədim. Qarafan çayı nanəlidir. Ancaq bunlar həmişə şəkər qatırlar içinə, şəkərli içirlər. Və şirinliklərini bir neçə dənə şirinlik götürdüm ki, görürsünüz, prob edeyim. Və bu şirinliklərin içində də əslində çoxlu qoz, fındıq, yəni ki, belə şeylər var. O da dadlıdır və maraqlıdır.